Ben bilirəm ki, xanım Zəhra bizim üçün dua eləyəndə, ki bu məclislərdə mütləq dua eləyir, yəqin ki, bəsirət və hikmət istəyir. Məsumların ümumiyyətlə İmam Zamanın zuhurunun ləngiməsinin də səbəbi budur. Yoxsa dinə əməl eləyən kifayət qədər adam var. İmamların belin sındıran dinə əməl eləməmək deyil, nəyə nə vaxt əməl eləməyi bilməməkdir. Haqqın belini sındıran budur. Nəyə nə vaxt əməl eləməkdir, onu bilməməkdir. Yəqin ki, Həzrət Zəhra bizi dua eləyir və ümid eləyirəm ki, bu məclislərdə elə bu barədə də bizim haqqımızda duası bizim halımıza şamil olar inşallah. O qonşularını dua eləyirdi ki, qapını onun üzünə bağlayırdılar. Bizi ki, yəqin ki, dua eləyir. Yəqin ki, dua eləyir. Bu günlər Həzrət Zəhranın ömrünün son günüdür. Bax, bu günlər idi, Salmanı göndərdi ki, Salmanı çağırın gəlsin. Salman sevinə-sevinə gəldi ki, xanım Zəhra məni çağırır. Gəldi, oturdu otağın bir küncündə. Həzrət Zəhra baxdı ona, dedi ki, Salman, Peyğəmbəri itirmişəm, tənhayam, təkəm, sən də mənə cəfa eləyib, mənə gəlib baş çəkmirsən. Bilmirsən ki, ürəyim darıxır sənin üçün. Mən ümid edirəm ki, bizi də bax bu məntiqlə çağırıb Həzrət Zəhra bura. Düzdür, biz günahkarıq, amma başqa məntiq tapa bilmirəm. Necə ki, o vaxtı bir dənə Salmanı çağıra bilirdi. İndi şükür olsun Allaha ki, məhrəmlərinin sayı çoxalıb. Sizi də elə bu məntiqlə məclisinə dəvət edib ki, yəni mən ürəyim darıxırsınız siz. Mən belə başa düşürəm həqiqətən. Həqiqətən belə başa düşdüyüm budur. Bunu elə belə demirəm, sözümə də cavab deyəm. Elə düşünürəm ki, ilin günün bu vaxtı bu insanların bura toplaşması ilə həmin o hər birimizə müraciət edir ki, darıxmışam sizlər üçün. Ana can verəndə axı istəyər balaları başının üstündə diyansın. Heç nə eləməz, elə baxar üzlərinə. Həzrət Zəhra da indi nəzər eləyir burada oturan hər bir tək-tək üzün simasına baxır. Tarixdə mən görməmişəm ki, Həzrət Əli xanım Zəhraya əza məclisi qursun. Olmayıb bu fürsət. Gecə apar bilməsinlər. Məni gecə dəfn elə. Heç Peyğəmbərin qızı yox imiş, ha? Belə vəziyyət demiş Mədinə. Xanım Zəhra dəfn olunub, şəhərin xəbəri yox. Peyğəmbərin Fatimə adında qızı yox imiş. Həmin o qız ki, Peyğəmbər hər dəfə onun ayağına durardı. Onların heç birinə icazə verməyən Fatimə, bugün sizi bu məclisə dəvət edibsə, sizi and verirəm xanım Zəhraya öz qiymətinizi bilin. Bunu elə-belə əldən verməyin. Bura rahat buraxmırlar. Xanım Zəhra tapşırdı bərk-bərk. Heç kəsi buraxma. Heç bir Mədinəliyə vermədiyi izni sizə verib. Deyib onları çağır. Yəqin ələl-əsəlam dəvət eləyib. Ki gəlsinlər Zəhranın yasında, Fatimənin yasında iştirak eləsinlər. Bizim anamızın son günüdür bugün. Mən obrazlı danışmıram. Biz ana itirmişik. Ananı faciəli şəkildə itirmişik. Bizim hələ başımız aşağıdır, hələ başımız dik dayanmayıb. Çünki bizim anamızı qərib aparıblar. Bir şəhər insanın içində 7-8 nəfərlə aparıb, qaranlıqda dəfn eləyiblər. Bizim anamızın övladları doyunca ona ağlaya bilməyib. Gizdin ağlayıblar. İcazə verməyiblər. Xoş halıza ki, ürəklə ağlaya bilirsiniz. Bax, belə səsinizi ucalda bilirsiniz Həzrət Zəhraya. İndiyə qədər də məzarı gizlidir. Xanım Zəhra deyir, qoy dolansınlar bəqidə. Bizi sevənlər də axtarsınlar. Məzarımı axtarsınlar.
Öz qədrinizi bilin, ona görə qiyamətdə deyəcəklər, Eynəl Fatimiyyun. Hanı Fatimilər? Sizi çağıracaqlar məhşərdə cəmatın içindən. Hanı Fatimiyə əza saxlayanlar? Hanı Fatimiyə ürək yandıranlar, göz yaşı tökənlər? Cəmat hikmətdən məhrum olanda dinə əməl eləsələr də Fatimə qurban getməlidir. Mövzumun əhəmiyyətini təsdiq edirsiniz. Fatimə cəmatın hikmətsizliyinin qurbanıdır. Özə görün necə qərib şəkildə. Görürsünüz məclisində də qəribə bir abuhava olur, qəribə bir fəzə olur. İmam Hüseyn məclisi kimi olmur, başqa cür olur. Elə bil adam doyunca ağlaya bilmir. Nə qədər ağlayırsan ürəyi boşalmır insanın. Ruhi li ruhi kəl fida, nəfsi li nəfsi kəl viqaya əvəl həsən. Heç cür əlac olmadı. Hər şeyini verdi. Qollarını bağlamışlar əlinin. Dedi, gedib babam, atam peyğəmbərin qəbri üstə bəddua eləyəcəm. Getdi, Salman qaytardı. Əli dedi, qaytar Zəhranı. Bəddua eləsə daş-daş üstündə qalmaz. Amma qayıdıb gördü ki, əlinin qollarını açıblar. Həzrət Əli adamsızdı, təkdi, başı aşağı dayanıb məscidin ortasında, elə gördü onu, gəldi dolandı başına, onda dedi, ruhi li ruhi kəl fida, nəfsi li nəfsi kəl viqaya Əbəl Həsən, canım canıva, ruhum ruhuva qurban olsun, ya Əbəl Həsən, in kuntə fi xeyrin kuntu məək, in kuntə fi şərrin kuntu məək, xeyirlə olsun, xeyir sənə üz gətirsə səninləyəm, şər sənə üz gətirsə səninləyəm. Bu günlərdə nə haldaydı, bilmirəm, mən sizə sual verirəm, 18 yaşında bir xanımın qoluna girib aparmalıdırlar Peyğəmbərin məzarına. Xanımlara dedi, qolumdan tutun, gedim, axırıncı gün Peyğəmbəri atamı ziyarət eləmək istəyirəm. Yazırlar, evindən oranı ziyarət eləyənlər görüb də Peyğəmbər xanım Zəhran, evindən məzarına gedənəcə neçə yerdə oturdu. Dedi, diyanım, mən oturum, hərəkət eləyə bilmirəm, taqətim yoxdur. Qabırğanın ağrısı pis olur deyirlər, nəfəs almaq olmur. Gəldi Peyğəmbərin məzarının üstünə. Ya əbəta, rufi ət quvvəti, ata gücüm tükənib dayı. Dayı quvvətim qalmadı. Və şəmu təbi ədai, mənə dil yarası vururlar. Ata bilirsən mənə nə deyirlər, deyirlər beytul maldan oğurluq eləyirsən. Mənə deyirlər, beytulmala əl uzadırsan. Vəl kəmədu qatili, qəm məni öldürür. Qüssə məni öldürür. Atacan, dur, bax, Əli Mədinədə gəzir, salam verir, cavabın verən yoxdur. Gör, necə qardaşı o qərib eləyib bu şəhər. Zeynəb deyir, anam məsciddən qayıtdı. Gördüm üzü qibliyə dayanıb dua eləməyə. Əllərin duaya qaldırdı. Mən sevindim ki, anam bəlkə özünə şəfa istəyər. Amma elə bir dua elədi ki, məni məyus elədi. Üzü qibliyə dayandı. Dedi, göstərdi atam əlini. Dedi, İlahi sənə and verirəm. O dizlərini qucaqlayıb oturan qərib məzlum əlinin haqqına. Allahümmə əccil vəfati səri'a. İlahi ölümümü tez çatdır. Day, doydum dünyadan. Əlinin bu halına bundan artıq taqətim yoxdur. Əla lənətullah, ələl qovmiz zalimin.